Hər zaman olduğu kimi biz koronavirusdan danışanda ilkin mənzərəni şərh eləyirik rəqəmlər üzərində. Aktiv xəstə sayı 1000-in üzərindədir. Biz bir müddət görürdük ki, sağalanlar daha çoxdur, yoluxanlar azdır. İndi mənzərənin əksini müşahidə eləyirik. Həyəcanlanmaq lazımdır, yoxsa nəzər alsaq ki, peyvəndləmə yaxşı və sürətli gedir. Çox da burada həyəcan təbili çalmağa ehtiyac yoxdur. Burada aslında çok geniş bir sualdır. Peyvənd məsələsini hələli bir kənara qoyaq. Demək, əgər yoluxanların sayı sağalanların sayından artıq olma tendensiyası oturdusa, bu o deməkdir ki, üçüncü dalğanın ən aşağı nöqtəsinə çatdıq. Və ondan sonra artıq yüksələn xətt üzrə gedə bilərik, əgər müəyyən məsələlərdə diqqət eləməsək. Yəni, əgər bir yerdə yoluxan sayısı artıq sağalan sayısını keçdirsə, bu tendensiya formasına oturdusa və hətta gedərək artmağa başlayırsa, o zaman artıq bu deməkdir ki, oradakı mövcud karantin qaydaları epidemiyaya nəzarət eləmək üçün kifayət eləmir. O zaman nə eləmək lazımdır? Müəyyən yeni qapanmalara və ya məhdudiyyətlərə getmək lazımdır. Məsələn, İsrail nə elədi? İsrail əhalinin çoxunu Pfizer peyvəndi ilə peyvəndləşdirdi və ondan sonra da tam açdı. Tam açandan sonra İsrailə deyəsən Ərəb əmirliklərindən Delta ştamı düşdü. Delta ştamı düşüb gündəlik yoluxma sayısı artan kimi açıq havada maska qadağası məhdudiyyət qadağası var idi. Onu ləğv etmişdilər, onu bərpa elədilər. Yəni görürsüz, yəni ləğv edilmiş məhdudiyyətdən birisini gətirdilər. Yəni Azərbaycanda da bu tendensiya davam eləyərsə, yəqin ki müəyyən məhdudiyyətlər yenidən tətbiq olunmağa başlayacaq.